Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Rabbi şrahli sadri ve yessirli emri. Vahlul ugdeten min lisani yefkahu kavli. Allahümme allimna ma yenfa'una. Venfa'na bima allamtana ve zidna ilmen. Ve aslih lana şe'nena kulleh. وَلَا تَكِلْنَا إِلَى أَنْفُسِنَا طَرْفَةَ عَيْنٍ. Əziz, qiymətli qardaşlar, dəyərli cəmaat. Aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar olsun. Onun sonuncu Peyğəmbəri Muhammed sallallahu aleyhi və səlləmə, onun ailəsinə, səhabələrinə, əhl-i beytinə və qiyamət gününədək onlara gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası, bərəkəti olsun. Həmd olsun uca Allaha, Allah Teala bizləri gözəl, fəzilətli elm məclisində cəm edib topladı. Həqiqətən də insanın elm öyrənməsi, ömrünü, vaxtını, həyatını, Allahın dinini öyrənməyə, Qur'an-ı Kərimə, Rasul sallallahu aleyhi və səlləmin səhih sünnəsinə, fəzilətli, faydalı elmə sərf etməsi Allah yanında ən qiymətli, ən fəzilətli əməllərdən sayılır. İnsanı uca Allahın dinində sabit saxlayıb onu möhkəm edən 3 səbəb vardır. Mütləq ki, insan bu 3 səbəbə eyni anda sarılsın. Əgər ikisi olub, biri olmasa, Allah qorusun, insan sabit qala bilməyəcək. Azacaq, şübhələrə düşəcək. Bunlardan ən birincisi, cəmaat namazlarında iştirak etmək, məscidlərdə, vaxt namazlarında, cəmaat namazlarında insanın iştirak etməsi. Cəmaat namazının fəziləti hər birimizə bəllidir. Məsciddə cəmaatla birlikdə qılınan namaz evdə yaxud da iş yerində tək başına qılınan namazdan 27 dəfə üstün fəzilətlidir. İnsan dəstəmaz alır, evində yaxud da iş yerində gedir məscidə. Atmış olduğu hər bir addıma görə Allah Teala ona bir savab yazır, onun bir günahını silir və onu bir dərəcə ucaldır. Gəlir məscidə namaz qılır, kiçik günahları uca Allah onunla bağışlayır. Qabaq zərgədə dayananda Allah və onun mələkləri həmin şəxs üçün salavat deyirlər. Allah Teala'nın ona salavat deməsi, yəni onu uca məqamlarda tərifləməsi, mədh etməsi. Birinci səhvdə dayananda, zərgədə. Mələklərin salavat deməsi, yəni Allah'ım onu bağışla, ona rəhm et, onu tövbəsini qəbul elə. Hamısı bunlar cəmaat namazının fəzilətləridir. Və insanı Allahın dinində sabit saxlayır. İkinci, əməl-i salih, doğru əqidəli mənhəcli qardaşlarla, insanlarla oturub durub yoldaşlıq eləmək. Hər bir sahədə bu belədir. İstər işdə olsun, istər ailədə olsun, evlənəndə, istər məscidə gedib gəldiyin adamlar, oturub durduğun, yoldaşlıq elədiyin, səfərə çıxdığın, hamısı doğru əqidələ mənhəcdə sənə Allaha dua etməyi, Allahı zikr etməyi xatırladan insanlar olan zaman sən Allahın dinində sabit qala bilirsən. Yaxşı dost mühümdür. Əməl-i salih dostlar vacibdir. Sələflər buyururlar ki, salih dostlarınızın sayını artırın. Həqiqətən də onlar sizin qiyamət günü cəhənnəm odundan xilas olmağına səbəb olacaq. Allah subhanahu və teala cənnət əhlini cənnətə, cəhənnəm əhlini cəhənnəmə qoyduqdan sonra cənnət əhlinə səslənəcək. Nə istəyirsiniz siz əlavə verilsin? Onlar deyəcək, ya Rabbi, sən bizə hər şey vermisən. Heç kimə vermədiyin neymətləri bizə bəxş etdin. Əbədi cənnət. Amma dünyada ikən bərabər olduğumuz, bir yerdə yoldaşlıq elədiyimiz, bir məclisdə iştirak elədiyimiz dostlarımız, qardaşlarımız burada görünmür. Burada yoxdurlar. Ya Rabbi, səndən onları istəyirik. Allah Teala deyir ki, gedin bunların o qardaşları haradasa tapın, gətirin bunlara. Gedirlər qardaşlar, cəhənnəmdən onları çıxardıb, gətirirlər cənnətə bunların yanına. Görürsünüz, salih dostların, xeyirli insanların yoldaşlığı bizə nə qədər faydalıdır. Peyğəmbər s.ə.v bu kişi dostunun dinindədir. Oturub durduğunuz insanlara fikir verin. Hər adamdan oturub durulmaz. La tusahib illə mu'minən. Ancaq kamil imanlı şəxslə oturub durub yoldaşlıq və səni dində sabit saxlayacaq. Dünya işlərində özündən aşağı olana bax ki, nə qədər əzəmətli nemət üzərində olduğunu görəsən.
kasıbı görəndə, xəstəni görəndə deyirsən, ya Rabbi, mən dolanlam, yaxşıyam. Mən xəstəliyim yoxdur, üzvlərim yerindədir. Sevinirsən, həm verirsən Allaha. Dində özündən isə yuxarı onlara bax. O zaman onu görəndə onun ibadətlərin, onun ibadətə olan hər istəyin səndə də iman artacaq və sən də hərəkət edəcəksən. Üçüncü isə elm öyrənib və elm məclislərində iştirak etmək. İnsanı Allah Subhanahu taalanın dinində sabit saxlayır. Elm məclisləri bu dünyadakı cənnət bağçalarıdır. Allah Resulü sallallahu aleyhi və səlləm buyurur ki, elm məclisləri bu dünyadakı cənnət bağçaları, elm məclisləri günahların əfv olunub bağışlandığı, xataların, təqsirlərin silindiyi məclislərdir. Hətta orada insan elm öyrənmək üçün gəlməsə belə, yəni elm öyrənmək, elm yazmaq, elm əzbərləmək üçün gəlmir. Gəlib cəmaat topalaşıb, mən də gedim oturub olarlar. Yaxud da kimisə gözləyir. Allah Teala onu da bağışlayır. Elm məclislərinə Allahın mərhəməti inir. Uca Allahın rəhməti bürüyür. Mələklər gəlirlər, iştirak edirlər, qanadları ilə düz səmaya qədər əhatəyə alırlar. Kim elm öyrənmək üçün gəlirsə, Allah Teala ona cənnətə gedən yolları, yəni ibadətləri asanlaşdırır. Elm öyrənmək üçün gələn şəxsin ayağının altına mələklər qanadlara razılıq əlaməti olaraq sərlər. Ona görə də hər birimiz, əziz, hörmətli, dəyərli qardaşlar, vaxtımızın mühüm bir hissəsini elmə və elm məclislərinə ayırmalıyıq. Necə ki, bizim həyatımızda qaçınılmaz, olmazsa olmaz ibadətlər var, onlardan da biri elm öyrənməkdir. Tövhid həyatımızın olmazsa olmazıdır. Hər həyatımızın yerində, anında, zamanı tövhid olmalıdır. Sən bir an belə Allaha ibadətdən kənara çıxa bilmərsən. Namaz hər gün olası ibadətdir. Elə ibadətlər var, ömürdə bir dəfə fərz vacibdir. Həcc məsələn. Ömürdə bir dəfə həcc ibadət etmək vacibdir, imkanlı adama. Elə ibadətlər var, ildə bir ay vacibdir. Ramazan ayında oruç tutmaq. İldə bir ay. Elə ibadət var, ildə bir dəfə vacibdir, malın zəkatını vermək. Elə ibadətlər var ki, dua kimi, zikir kimi, elm kimi, namazlar kimi, hər gün sənin olmalıdır. Yerhamukallah. Hər gün onlar sənin həyatında olmalıdır. Yoxsa sabit qala bilməyəsən Allah Taala'nın dinində. Alimlər buyururlar ki, insan elm öyrənməyəndə, ilk şübhə gələndə artıq o şübhə onu aparır. Allah qorusun azğınlığa və zəlalətə düşür. Əziz qardaşlarım, bizlər ədəb və əxlaq mövzusunda Allah Resulü sallallahu aleyhi və səlləmin şərafətli hədislərindən oxumağa davam edirik və bugün gəlib çatdığımız hədis çox əzəmətli bir hədisdir. Resul sallallahu aleyhi və səlləm bəndənin Rəbbi olan uca Allaha ən yaxın olduğu vaxtı söyləyir. Əslində, insan aləmlərin Rəbbi olan uca Allaha həmişə yaxındır. Allah Teala onu hər yerdə görür, ondan xəbərdardır. Atdığı hər bir addımı, hər bir hərəkəti bilir, görür, məlumatlıdır. Uca Allah öz lütfündən elə vaxtlar qoyub ki, o zaman insan Rəbbinə daha çox yaxın olur. Onun duaları daha tez qəbul olur. Etmiş olduğu salih əməllər ondan bol-bol savablarla götürülür. Məsələn, dua həmişə qəbuldur, düzmü? Amma yağış yağanda dua daha tez qəbul olur. Cümə gününün axır saatlarında dua daha tez qəbul olur. Səfəri daha tez qəbul olur. Oruclu ikən daha tez qəbul olur. Həmişə qəbuldur dua. Lakin belə vaxtlar qoyub ki, dua daha tez qəbul olur. Sədəqə həmişə verəndə Allah Subhanahu taala qəbul edir. Mükafatı böyükdür. Amma cümə günün qoyub ki, insan daha çox savab və mükafat demək qazana bilsin. Peyğəmbər sallallahu aleyhi və səlləm İmam Buxari və Müslimin Əbu Hüreyrədən Allah ondan razı olsun rəvayət edən hədisdə deyir ki, "Əqrabu ma yakunul abdu min rabbihi və huve sacid. Fəəkfirud-du'a." Qulun Rəbbinə ən yaxın olduğu vaxt namazda, səcdədə olduğu vaxtdır. Ona görə də səcdədə çoxlu dua edin. Bu hədis çox əzəmətli bir hədisdir. Ən başda bu hədisdə namazın nə qədər əzəmətli böyük ibadət olmağını göstərir. Namaz, müminin miracı, Allaha qalması. Namaz, tövhiddən sonra ən vacib ibadət. Fərz ibadətlər arasında ən üstünü, ən fəzilətlisi namazdır. İnsan namaz qılmaq kimi Allaha sevimli olan başqa heç bir əməllə
yaxınlaşa bilməz. Namaz dinin sütunudur, dinin dirəyidir. Namaz Peyğəmbər s.ə.v son nəfəsində deyərmiş ki, namazlarınızı qılın, namazlarınızı qılın. Son nəfəsində belə xatırlatarmış. Bütün ibadətlər yer üzərində fərz olub. Amma namaz Miracda fərz olub. Bütün ibadətlər, oruc, zəkat, həc, cihad, azan, iqamə, hamısı Peyğəmbər s.ə.və yerdə Cəbrail aleyhissalam gətirir. Amma namaz heç bir vasitəsiz 7 qat səmadan da yuxarıda Sidratul Muntaha, o axırıncı ağac ki var, ondan da o yana Miracda Muhammed s.ə.v Allaha qalxanda özü birbaşa fərz edir. Əvvəl 50 vaxt olub, sonra 5 vaxta enib. Lakin 5 vaxt namaz qılmaqla insan gündə 50 vaxt namaz qılmağın savabını götürür. Allahu Ekber. Gündə 5 namaz qılırsan, amma 50 vaxt namaz qılmağın savabını götürürsən. Namazla insanın günahları yuyulub təmizlənir. 5 vaxt namaz arada olan günahlara kəffarədir. Sübhü qılırsan zöhrə qədər arada olan günahlara. Zöhrü qılsan asıra qədər. Asrı qılsan məğribə qədər. Məğribi qılsan işiyə qədər. İşanı qılsan sübhə qədər arada olan günahlara kəffarədir. Əzəmətli bir ibadətdir namaz. Namazda insana vacibdir ki, xuşulu olsun. Bilsin ki, o namazı Allah üçün qılır. Oxuduğu surələrin, duaların, zikirlərin mənasını bilsin. Ən az öyrənməyə çalışsın. Bilsin ki, o Rəbbinin qarşısında dayanıb. Heç bir arada vasitəçi olmadan. Namaz sözünün də əslində mənası lüğətdə Allahdan bağışlanma istəyib ona dua eləməkdir. Ərəb dili lüğətində əs-salatu yəni dua vəl-istiğfar. Allaha dua edib Allahın bağışlanma istəmək. Yəni, biz belə dayanırıq ha. Yəni, bu halımız nə deməkdir? Allahım məni bağışla, məni əff et. Sonra rüküyə əyilir ki, ha. Nə deməkdir o hal? Allahım məni bağışla, məni əff et. Səcdə. Allahım məni bağışla. Bütün hallar. Məni bağışla, məni əff et deməkdir. Namaza qədər alimlər sayırlar ki, hələ namaza Allahu Ekber deyib başlayana qədər olan yüzlərlə fəzilətli əməllər var. Yüzlərlə hər gün sən ki namaz qılmağa başlamışdan qabaq elədiyin işlər var ha. Onların isə yüzlərlə fəzilətli əməllər var. Hələ bir də namazın içərisində. Namazın içərisində insanın səcdə halı var. Yəni alnını və burnunu yerə qoyub aləmlərin Rəbbi olan uca Allaha səcdə etməsi. Peyğəmbər s.ə.v buyurur ki, mən 7 üzv üzərinə səcdə etməklə əmr olundu. Səcdəyə gedəndə 7 əzam, 7 üzvüm yerə dəyməlidir. Baxın, digər ibadətlərdə belə deyir. Məsələn, qiyamda ayaqlar, rükuda ayaqlar, 2 dənə ayağımızın yerə olması kifayət. Amma səcdədə belə deyir. Səcdə ən birinci, 2 ayağımızın ucu, sonra 2 dizlərimiz, sonra 2 əlimiz, sonra alnımız burunla bərabər. Alın burunla bərabər deyəm. Kimin burnu dəyməsə, alnı dəysə o səcdə sayılır. Gərək alın və burun bərabər dəysin. Həmin o hal insanın ən əzəmətli, ən hörmətli üzvü onun alnıdır. Onun üzüdür. O üzünü Allaha səcdəyə qoyur. Ləbuddur ki, o halda insan Allaha çoxlu dua etsin. Çünki həmin an dualar daha tez qəbul olur. Baxanda Peyğəmbər s.ə.v bizə elə həmin anda əzəmətli dualar öyrədir. Subhanə Rabbiyəl ə'lə. 3 dəfə təkrarlayırsan, vacibdir. Yəni, mənim ən uca olan Rəbbim eyibsizdir, nöqsansızdır. Bütün nöqsanlardan uzaqdır. Sonra başqa dualar. Subbuhun quddusun Rabbul mələikəti və ruh. Allahümmə xfirli. Başqa dualar insan eləyir və demək səcdəsində Allaha yaxınlaşır. Bu səcdələrdə yaxşı olar ki, insan duaları çoxaltsın. Duaları çoxaltsın, lakin müəyyən bir səcdəni seçməsin. Mesela, namazımın 4-cü rükətinin axırıncı səcdəsində dua edeyim. Çoxlu dua edeyim. Yaxud da 3-cü rükətin seçim, səcdəsini çoxlu dua edeyim. Yox, Peyğəmbər s.ə.v nədir? Qulun Rəbbinə ən yaxın olduğu vaxt səcdə vaxtıdır. Elə isə səcdədə çoxlu dua edir. Yəni, hamı səcdələrdə. 1-ci rükətin də səcdəsində, 2-ci rükətin də səcdəsində, 3-cü rükətin də səcdəsində, 4-cü rükətin də səcdəsində. Hamısı eyni qədər olmalı.
Məsələn, birinci rükətin səcdəsində 10 saniyə qalırsansa, digər rükətlərin səcdəsində də 10 saniyə qalmalıdır. Görürsən, insanlar xata edir. Qılır, axırıncı rükətin səcdəsini uzadır. Səcdədə çox qalır. Amma digər rükətlərin səcdəsində az qalır, sünnədə belə deyir. Sünnədə o duanı çoxlu eləmək hamı səcdəyə aiddir. Peyğəmbər s.ə.v belə gəlməyib. Yaxud da insanlar görürsən ki, məsələn, dua eləmək istəyir alimlər Rəbbul Allaha. Meçiddə yaxud da evdə alnın qoyur səcdəyə başlayır dua eləmək. Gəlməyib o şəkildə ki, Peyğəmbər s.ə.v dua eləyəndə alnın səcdəyə qoymaq. Gəlib dəstəmaz almağı, gəlib dua eləməmişdən qabaq 10 dəfə Subhanallah, 10 dəfə Elhamdə, 10 dəfə Allahu Ekber deməsi, gəlib dua eləməmişdən qabaq Əuzu billahi mineşşeytanirracim deməsi, Bismillahirrahmanirrahim deməsi, Elhamdülillahi Rabbil alemin deməsi, Vessalatu vesselamu ala Rasulillah və ala alihi və sahbihi ecmaîn deməsi, salavatla qutarması gəlib. Gəlib ki, dua eləyəndə üzün qibləyə tərəf çevirərmiş. Gəlib ki, dua eləyəndə bir şeyi 3 dəfə istəyərmiş. Gəlib ki, dua eləyəndə əllərini qaldırarmış. Hamısı bir-bir gəlib. Amma gəlməyib ki, dua eləyəndə alnını səcdəyə qoyarmış. Sonra dua eləyən. Bu da nədir? İnsanlar arasında Allah qorusun, yayılmış demək xatalardan biridir. Allah Resulü sallallahu aleyhi və səlləm səcdədə dua eləyəri deyərdi ki, Allahümmə xfirli zəmbi kulləhu. Allahım mənim bütün günahlarımı bağışla. Diqqahu və cilləhu. Onun gözlə görünəni açıq olanın, gözlə görülməyən ən xırda olanın. Və əvvələhu və əxirəhu. Əvvəlincisində, axırıncısında günahlarımın. Və alaniyyətəhu və sirrəhu. Açıq aşkarda etdiyim günahlar, gizlində etdiyim günahlar. Baxın, yəni bir cümlə, qardaşlar, bunu əzbərləyək. İçərisində bütün günahların bağışlanması var. Allahümmə xfirli zəmbi kulləhu. Allahım mənim bütün günahlarım bağışla. İqqahu və cilləhu. Xırda gizlində olanın, böyük aşkarda olanın. Və əvvələhu və axirəhu. Əvvəlincisin, axırıncısın. Və alaniyyətəhu və sirrəhu. Onun aşkarda olanın, aşkarda etdiyim günahlar və gizlində etdiyim günahlar. Ona görə bu duanı, əziz qardaşlarım, əzbərləmək. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm səcdədə dua edib deyərmiş ki, Subhanəkə və bihamdikə la ilahə illə ənt. Allahım, sən bütün nöqsanlardan uzaqsın. Həmd sənə məxsusdur. Səndən başqa ibadətə haqqıcadan məbud yoxdur. Əlhəmdə, Allah razı olsun, elm əhli bizlər üçün bunları tərtib edib, toplayıb, Səhih Dua və Zikirlər kitabında var. Səcdədə deyilən dualar və münasibdir ki, mümin Rəbbinə yaxın olduğu bu vaxtda Allaha çoxlu dua etsin. Məsələn, Peyğəmbər s.ə.v duasında deyərmiş ki, Allahümmə inni ə'udhu bi ridakə min sahatik. Allahım, mən sənin qəzəbindən, sənin rizana sığındım. Mən sənin qəzəbindən, sənin rizana sığındım. Və bi muafatikə min uqubətik. Sənin cəzalandırmandan, sənin əff etməyinə sığındım. Və ə'udhu bikə minkə la uhsi thənəən aleyk. Mən sənin özündən sənə sığındım. Nə deməkdir? Yəni, əzab verməyindən, cəzalandırmağından sənə sığındım. Çünki Allah subhanətlə bizi özündən çəkindir. Və yuhəzzirukumullahu nəfsə. Allah sizi özündən çəkindirir. Sənə saysız, hesabsız həmd sənalar olsun. Əncə kəmə əfneytə alə nəfsik. Sən özünü necə tərifləmisənsə, mən də səni saysız, hesabsız qədər o şəkildə tərifləyirəm. Görün, bir cümlə dualar, nələr. Ona görə alimlər deyirlər ki, insan sünnədə olan duaları, zikirləri bilib, onları etsə, onun üçün bəsdir. Artığa ehtiyacı yox. Artıq uzatmaq sənə yorğunluq gətirir. Səni zəiflik gətirir. Sünnədə olan duanı etsən bəsdir. Görürsün, Ramazanda insanlar qunut duası tutur vitir namazında. Dəqiqələrlə qunut duası. Bəzən yarım saata qədər çatır. Ehtiyac yoxdur. Elə sünnədə gələn qunut dualarını oxusan sənə bəsdir. Baxaq sünnədə gələn qunut duasına. Allahum məhdini fi mən hədeyt. Allahım, hidayət verdiklərinin arasında mənə də hidayət ver. Baxın, nə əzəmətdir bu. O duanı etsək, inşallah ki, bizə bəsdir və həmişə olacaq, Allahın davamlı olacaq, az olsa belə.
Bizə də əbədi qalan məhz salih əməllər bunlardır. Əbədi qalan yaxşılıqlar, yaxşı işlər insanın səcdədə keçirdiyi vaxtı, insanın rükuda keçirdiyi vaxtı, insanın qiyamda namazda keçirdiyi. Ömrünün ən xoşbəxt, ən gözəl vaxtlarıdır. Mələklər var ki, yarandıqları gündən qiyamdadır. Yarandıqları gündən rükudadır, yarandıqları gündən səcdədədir. Peyğəmbər s.ə.v buyurur ki, mən sizin görmədiklərinizi görürəm, eşitmədiklərinizi eşidirəm. Əgər siz mənim bildiklərimi bilsəydiniz, az gülər, çox ağlayardınız. Az gülər, çox ağlayardınız. Səma inlədi və onun inləməsi də haqq oldu. Çünki səmada 4 barmaq qədər yer qalmayıb ki, ora mələklər alınların səcdiyə qoymamış olsunlar. Səmada bu qədər yer yoxdur, qardaşlarım. 4 barmaq qədər yer yoxdur. Hamısı mələklərin Allah Subhanahu səcdəsi ilə doludur. Görürsünüz? Allah Subhanahu səcdəsi ilə doludur. Və Allah Subhanahu buyurur ki, o səcdə halı ki var ha, onun faydalarından biri də insandan qəmi, qüssəni, hüznü aparır. Baxın, ora qədər, nə qədər cihaddan keçirik, nə qədər şeytanla, onun ordusu ilə döyüşürük. Amma elə ki, alnımızı səcdəyə qoyuruq, qəlbimiz rahatlaşır. Hüznümüz, kədərimiz gelir. Allah Subhanahu buyurur, biz bilirik onların sözü, onların hərəkətləri səni kədərləndirir. Elə isə Rəbbinə həmd sənə et və onun üçün səcdəyə get. Görürsünüz, səcdəyə get deyir. Və o səcdə halı, o həmd sənə etmək halı səndən qəmi, qüssəni və kədəri soyudur. Quran-ı Kərimdə xüsusi səcdə ayələri var, qardaşlarım. Hamısı təxminən 20-yə yaxın yerdə keçir, 15 ilə 20 arasındadır. Səcdə ayələridir. Yəni, o ayələri oxuduqdan sonra insanın yaxşıdır ki, səcdə etməsi. Hətta birdən oxuyanda dəstəmatsız olsa belə səcdə edir. O ayələri səcdə etmək yaxşıdır. Namazda oxusa, namazda səcdəyə gedir, sonra qalxır, namazda davam edir. Qadın evdə Quran oxuyur, öz ev ceyimində. Səcdə ayəsi gəlib, səcdə etməlidir. Elə ev ceyimində edir səcdən. Ehtiyac yoxdur, izamın geyinsin, başın bağlasın, aydındır, o şəkildə səcdəsi edir. Minirdə oxuya gedirsən, qarşına səcdə ayəsi çıxdı, elə orada səcdə elə. Mühümdür, hətta o səcdəyə çox xüsusi dua gəlir. Quran-ı Kərimdə Əs-Səcdətu adlı surə də var, səcdə surəsi. Bu da onu göstərir ki, səcdə ibadəti, səcdə etmək. Allah Subhanahu Taala'nın qabağında ona ibadət etmək üçün əyilmək nədir? Əzəmətli bir ibadət. Bizdən əvvəlki ümmətlərdə hörmət əlaməti olaraq üzünü yerə qoymaq, əyilmək var idi. Məsələn, Adəm əleyhissalama mələklərin səcdə etməsi. O nə səcdəsi idi? Hörmət səcdəsi, salamlama səcdəsi. Amma bizim şəriətimizdə isə səcdə etmək, əyilmək yalnız aləmlərin Rəbbi olan uca Allah üçündür. Peyğəmbər s.ə.v Muaz'a deyir ki, ey Muaz, əgər mən Allahdan kiməsə səcdə etməyin icazəli olmasını desəydim, deyərdim ki, qadınlar ərlərinə səcdə eləsinlər. Allahu Ekber. Qadınlar ərlərinin qabağında səcdə eləsinlər. Onların qabağında üzlərini yerə qoysunlar. Gör, nə qədər əzəmətdir. Yəni, qadınlar Allah hidayət versin. Yəni, əlini uzatmasın, onun üzünə qayıtmasın, onun bir sözünü iki eləməsin. Əksinə, o dərəcədir ki, ona səcdə etməsi. Əgər icazədə olsaydı Allahdan başqa kimə səcdə eləmək, ona o buyurlar. Salih sələflərin qadınları nə deyərdi? Görürlər ki, bəzi qadınlar ərləri ilə elə danışır. Elə bil ki, ağasıdır. Elə bil ki, məktəb yoldaşıdır. Elə bil ki, taytuşudur. Deyir, subhanallah, biz ərlərimizlə siz əmir sahibləri ilə necə danışırsınızsa, o şəkildə danışırıq. Subhanallah. Biz ərlərimizlə siz əmir sahibini, başçının huzurunda necə danışır insan? Gözəl geyinir, keçinir, məlilir, cənab, hörmətlə. Biz deyir, ərlərimizlə elə danışırıq. İndi gör, subhanallah, bunlar başçılarla da danışılmışlar. Gör, əziz cəmaət. Ona görə burada böyük dərslər var. Allah Subhanahu Taala bizləri eşidib başa düşür, faydalılar və ən gözəlinə tabe olan kullarından etsin. Allah Subhanahu Taala bizləri, ömrümüzü
Allaha namaz ibadətində keçirsin, qiyamda keçirsin, rükuda və səcdədə keçirsin. Həqiqətən də insanın həyatını vaxt etdiyi ən gözəl vaxtlardır. Onun qiyamda dayanmaz. Ki, ən fəzilətli namaz qiyamı uzun olan namazdır. Qiyamı, yəni qiyamda çox dayanılan namaz, ən üstün namaz odur. Allah Teala bu gözəl məclisi hazırlayan, təşkil edən, bu cəmaatı bura toplayan qardaşlardan razı olsun. Uca Allah onların həmişə bu evində xeyir, bərəkət olsun və ailələri, övladları salihlərdən olsun. Allah Teala hər birinizdən razı olsun, hər birimizi xeyirlərlə mükafatlandırsın. Subhanək Allahümmə bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyik.